Azərbaycana və xalqımıza qarşı çoxsaylı cinayətlər törətməkdə təqsirləndirilən Ermənistan vətəndaşı Ruben Vardanyanın açıq keçirilən məhkəmə prosesinin növbəti baxış iclasında bir qrup zərərçəkmiş və zərərçəkmiş şəxslərin hüquqi varisləri ilk dəfə iştirak etdiyindən hakim Zeynal Ağayev əvvəlcə onları məhkəmənin tərkibi ilə tanış etdi, hüquq və vəzifələr barədə məlumatlandırdı. Sonra Ermənistanın təcavüzkar müharibəsi və işğalçılıq siyasəti nəticəsində törədilmiş cinayət hadisələri zamanı zərər çəkənlər, habelə zərər çəkmişlərin hüquqi varisləri ifadə verdilər. Zərər çəkmiş Elmir Qəmbərovun hüquqi varisi Rail Qəmbərov övladının Xocavənd, zərər çəkmiş Səfiyar Məmmədovun hüquqi varisi Şəhriyar Məmmədov qardaşının Kəlbəcər istiqamətində düşmənin geniş miqyaslı təxribatı nəticəsində həlak olduğunu bildirdilər. Müzəffər Cəfərov Laçın rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinin qalıqları və qanunsuz erməni silahlı dəstələrinin açdığı atəş nəticəsində yaralanan şəxsləri sanitar avtomobillə təxliyə edərkən özü də düşmən gülləsinə tuş gəlib. İfadə verdi ki, hadisə baş verən gün sanitar avtomobilin sürücüsü Ramin Cəfərovla birlikdə deyilən əraziyə gediblər. Yaralı vəziyyətdə olan bir neçə şəxsə ilkin tibbi yardım göstərdikdən sonra onları sanitar maşınına mindirib ərazidən uzaqlaşmaq istəyiblər. Həmin vaxt düşmən sanitar avtomobilini və onları atəşə tutub. Nəticədə yaralanıb. Zərər çəkən Baş Prokurorluğun Dövlət İttihamının Müdafiəsi üzrə İdarəsinin şöbə rəisi Nəsir Bayramovun sualına cavabda bildirdi ki, onun içərisində olduğu avtomobilin üzərində uzaqdan aydın şəkildə görünən tanınma nişanı olub. Açılan atəşlər nəticəsində maşın yararsız vəziyyətə düşüb. Zərər çəkmiş Nicat Əlizadə Xocalı istiqamətində yaralanıb. İfadə verdi ki, hadisə zamanı düşmən tərəfindən açılan atəşlər nəticəsində yanında olan Vüqar İsmailov, Nurəddin Rəsulov və Vüsal Sumbatzadə həlak olub. Fuad Kərimov da tibbi xidmətin əməkdaşı olub. Ağdərə istiqamətində düşmənin atdığı minaatan mərmisinin yaxınlığına düşüb partlaması nəticəsində xəsarət alıb. Ruslan Məmmədli isə ifadə verdi ki, Ağdərə istiqamətində düşmənin atdığı minaatan mərmisinin partlaması nəticəsində hər iki ayağından və başından xəsarətlər alıb. Dövlət ittihamçısı Vüsal Abdullayevin suallarını cavablandırarkən hadisə zamanı yanında olmuş Tural Ağcabəyovun həlak olduğunu, Məhəmməd Əli Qəyyumlunun müxtəlif dərəcəli bədən xəsarətləri aldığını dedi. Murad Abbaslı Kəlbəcər istiqamətində düşmənin açdığı atəş nəticəsində yaralanıb. Dövlət ittihamçısı Təranə Məmmədovanın sualına cavabda dedi ki, həmin vaxt düşmən müxtəlif iri çaplı silahlarla atəş açırdı. Hadisə zamanı yanında olan Ülvi Mahmudzadə həlak olub. Rəşan Bəşirov və adlarını xatırlamadığı daha bir neçə şəxs isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Zərər çəkmiş Elmir Sadıqov Ermənistan ordusunun qalıqları və qanunsuz erməni silahlı dəstələrinin atdığı minaatan mərmisinin yanına düşüb partlaması nəticəsində Ağdam Xocalı istiqamətində yaralanıb. İfadə verdi ki, açılmış atəşlər nəticəsində bir neçə nəfər həlak olub, Afiq Kərimov və Fikrət Şərifov isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Əvəz Zeynalov, Baş Prokurorun böyük köməkçisi Vüsal Əliyevin sualına cavabda Suqovuşan istiqamətində Ermənistan silahlı qüvvələrinin qalıqlarının və qanunsuz erməni silahlı dəstələrinin dron vasitəsilə atdığı mərminin yaxınlığına düşüb partlaması nəticəsində xəsarət aldığını söylədi. İrəvan Rzayev və Cəmaləddin Nəsirov düşmənin Xocalı istiqamətində törətdiyi təxribatlar zamanı zərər çəkiblər. İrəvan Rzayev Baş Prokurorun xüsusi tapşırıqlar üzrə köməkçisi Tuqay Rəhimlinin sualına cavabda bildirdi ki, o düşmənin açdığı snayper atəşi nəticəsində yaralanıb. Hadisə zamanı bir neçə nəfər həlak olub. Onunla bərabər daha bir neçə şəxs isə xəsarətlər alıb. Cəmaləddin Nəsirov isə bildirdi ki, həmin vaxt düşmən ərazilərimizi ağır artilleriya ilə atəşə tutmuşdu. Anar Əskərzadə də tibb xidmət əməkdaşıdır, ifadə verdi ki, düşmənin atdığı minaatan mərmisinin yaxınlığına düşüb partlaması nəticəsində yaralanıb. Hadisə zamanı Ümid Həsənov, Erkin Hüseynov, Ravil Hümbətov həlak olub. Onunla bərabər Nəriman Adışlı və Ehtiram Məmmədov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. İfadəsində bildirdi ki, həmin vaxt ərazilərimizi iri çaplı silahlarla hədəfə almışdılar. Ayxan Kərimli Xocalı Xankəndi istiqamətində düşmənin açdığı atəş nəticəsində yaralanıb. Bildirdi ki, hadisə zamanı minaatan mərmisinin partlaması nəticəsində onunla bərabər Azad Məmmədov və Əskər Dövlətov da müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Vüsal İsazadə, Nicat İskəndərov, Mürsəl Əlizadə, Fuad Əmirov isə Şuşa rayonunun Xəlfəli kəndi istiqamətində düşmənin açdığı atəş nəticəsində yaralanıblar. Qalib Məmmədov düşmənin Laçın rayonu ərazisində atdığı əl qumbarasının partlaması nəticəsində yaralanıb. Hadisə zamanı Əli Əliyev həlak olub.
Məqsud Əliyev, Yusif Rəhimov və daha bir neçə nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Qismət Əhmədov Kəlbəcər istiqamətində düşmənin atdığı əl qumbarasının partlaması nəticəsində yaralanıb. Bildirdi ki, həmin vaxt düşmən ərazilərimizə hücum etmişdi. Hadisə zamanı İsa Kəlbiyev və Turxan Süleymanov həlak olub. Elsəvər Binnətov, Firuddin Bayramov və daha bir neçə nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Vurğun Sayılov Şuşa Xankəndi istiqamətində düşmənə məxsus pilotsuz uçuş aparatından atılan mərminin yaxınlığına düşərək partlaması nəticəsində müxtəlif xəsarətlər alıb. Yanında olmuş Qismət Şükürov, Əskər Quliyev, Eldar Abbasov da hadisə zamanı müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Şükür Əskərov da Ağdərə istiqamətində yaralıları sanitar avtomobillə təxliyə edərkən atılmış minaatan mərmisinin partlaması nəticəsində yaralanıb. Qeyd etdi ki, həmin avtomobilin üzərində uzaqdan aydın şəkildə görünən tanınma nişanı olub. Hadisə zamanı Turan Həsənli və Pərvin Səfərov da xəsarətlər alıb. Kamran Talıblı da Ağdərə istiqamətində düşmənin təxribatı nəticəsində yaralanıb. Hadisə zamanı bir neçə nəfər həlak olub, bir neçə şəxs isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Cahid Aslanov da yaralıları təxliyə edərkən zərər çəkib. İçərisində olduğu tibbi təyinatlı avtomobilin üzərində tanınma nişanının olmasına baxmayaraq, düşmən atəş açaraq sanitar texnikasını hədəf alıb, nəticədə yaralanıb. Elgün Yusifli Xocavənd rayonu ərazisində düşmənin atdığı top mərmisinin yaxınlığında partlaması nəticəsində xəsarətlər alıb. Zərər çəkmiş şəxs təqsirləndirilən Ruben Vardanyanın suallarına cavabında onunla tanışlığının olmadığını, sosial şəbəkələr və mətbuat vasitəsilə tanıdığını deyib. Vüqar Məmmədzadə isə dedi ki, Xocavənd rayonu istiqamətində düşmən tərəfindən avtomat silahdan açılmış atəş nəticəsində yaralanıb. Həmin vaxt Ermənistan ordusunun qalıqları və qeyri-qanuni erməni silahlı dəstələrinin açdığı atəşlər nəticəsində Samir Məmmədov həlak olub, Pərviz Şıxıyev və Osman Azayev yaralanıb. Xalid Həsənov Füzuli, Osman Cabbarlı Xocalı, Mirdamət Xankişiyev Elsəvər Qədirov Laçın, Cabbar Cabbarzadə Kəlbəcər, Məhəmməd Abdullayev Elnur Xəlilov Xankəndi, Rövşən Əzimli Xocalı Xankəndi istiqamətində düşmənin təxribatı nəticəsində yaralandıqlarını bildirdilər. Təqsirləndirilən Ruben Vardanyan zərər çəkmiş Xalid Həsənova sual verərək onu tanıyıb tanımadığını soruşdu. Zərər çəkmiş isə onu sosial şəbəkələr və mətbuat vasitəsilə tanıdığını bildirdi. Zərər çəkmiş Vüsal Məmmədov ifadəsində göstərdi ki, içərisində olduğu avtomobil Şuşa rayonunun Allahqullular kəndində hərəkət edərkən tank əleyhinə minaya düşüb. Partlayış nəticəsində o və avtomobildə olan Elçin Rəhimov xəsarət alıb. Onlara köməyə gəlmiş Niyad Əliyev isə piyada əleyhinə minaya düşərək yaralanıb. Arzuman Xankişiyev Kəlbəcər istiqamətində düşmənin atdığı minaatan mərmisinin partlaması nəticəsində yaralandığını, yanında olmuş Ravel Hümbətov və İsmail Budaqlının isə həlak olduğunu dedi. Sonra cinayət işi üzrə zərər çəkmiş şəxslərin barələrində olan rəyləri elan olundu. Məhkəmə prosesində Ermənistan dövlətinin, onun dövlət qurumlarının vəzifəli şəxslərinin, hərbi qüvvələrinin və qanunsuz silahlı dəstələrin bilavasitə rəhbərliyi və iştirakı, şifahi yazılı qaydada verdiyi tapşırıq, göstəriş və təlimatları, maddi, texniki, şəxsi heyətlə verdiyi dəstəyi, mərkəzi qaydada idarəçiliyi əsasında, eləcə də ciddi nəzarət altında Azərbaycan ərazisində daxili və beynəlxalq hüquq normalarına zidd şəkildə Azərbaycana hərbi təcavüz etmək məqsədi ilə yaradılmış, Ermənistan dövlət tərəfindən aparılan təcavüzkar müharibənin gedişində çoxsaylı cinayət faktları törətmiş cinayətkar birliyə təqsirləndirilən Ruben Vardanyan da qoşulduqdan sonra həmin birlik tərəfindən törədilən cinayətlər nəticəsində zərər çəkmiş şəxslər ifadə verir. Məhkəmənin növbəti iclası oktyabrın 14-nə təyin olundu. Qeyd edək ki, Bakı Hərbi Məhkəməsinin hakimləri Zeynal Ağayevin sədrliyi, Anar Rzayev və Camal Ramazanovdan ibarət tərkibdə keçirilən məhkəmə prosesində Ermənistan vətəndaşı Ruben Vardanyan Azərbaycan Respublikası Cinayət Məcəlləsinin bir çox maddələri, o cümlədən təcavüzkar müharibəni planlaşdırma, hazırlama, başlama və aparma, əhalini deportasiya etmə və məcburi köçürmə, işgəncə, muzduluq, terrorçuluğu maliyyələşdirmə maddələri ilə ittiham olunur. Təqsirləndirilən şəxs bildiyi dildə, yəni rus dilində tərcüməçi, habelə müdafiəsi üçün özünün seçdiyi vəkillə təmin olunub.